Başprokurorluğun önündə etiraz edən Damət Ağayev qeyd edir ki, o illər öncə Fuad Ələsgərovun müavini Gülnar Nəsirovanın tikdirdiyi binadan ev alır. Kommunal xidmətləri yetərsiz olduğundan o elektrik enerjisini artıq pul ödəmək məcburiyyətində qalır. Eləcə də 21 kvadrat metr evin ölçüsündən kəsilir. Və o bununla bağlı prokurorluq orqanlarına eləcə də məhkəmələrə müraciət edir. Lakin Gülnar Nəsirova öz səlahiyyətlərindən sui-istifadə edərək prokurorluqdan onun şikayətinə baxılmamasına nail ola bilir deyə şikayetçi qeyd edir. Məsələ ilə bağlı Baş Prokurorluğun İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə şikayetçinin qəbul etdikdən sonra hansı tədbirlərinin görüldüyünü aydınlaşdırmağa çalışdıq. Baş Prokurorluğun əməkdaşı qeyd etdi ki, vətəndaşın şikayetinin araşdırılmasını təmin etmək üçün Nəsim rayon prokurorluğu ilə əlaqə saxlayıb, lazımı göstərişi verilib. Olun ki, bugün düşman dövlətə də gedəcəm, onların səsinə girəcəm ki, qoy mənim səsim ölkə başlasın. Bir də özünüzü təqdim edin. Ağayev Damət Ağaçıoğlu. Çünki bu ölkə yiyəsi deyil, bu ölkənin qanunu var sahibi. Təkrar edirəm, bugün tərtər işi dala qayıdırsa, cinayət işi başlayırsa, 5 epizod üzrə 19 nəfərə cinayət işi açırsa, mən də işimə baxılmazdım. Bak, 5 ildir, bak bu prokurorluq Gülnar Nəsirovun göstərişi ilə kanunun 130-cu maddəsinin əksinə hərəkət edərək Fərhad Abbasovun bütün cinayətlərini ört basit etməyə nəzarət edirlər. Probleminiz nədir? Problem MTK-dur, aslan MTK. Çəkmişlər. İşim həll olunur, baxmırlar. İndi sizə bu qədər müraciət edirsiniz. Son sözlər odur ki, Gülnar Nəsirov bu işə baxmağa icazə vermir. Gülnar Nəsirova kimdir? Fuad Ələsgərovun birinci müavini. Düş Fuad müəllimin qəbuluna görə Fuad müəllim nə deyəcək? Kimdir Gülnar Nəsirov? Fuad Ələsgərovun birinci müavini. O sizin bu şikayətlə nə əlaqəsi? Şirkətlə dostluğu var, qomçuluğu var. Şirkətin arxasına durub özə dəfələrlə özü binanın qarşısına deyib ki, mən bu işin baxılmasına imkan verməyəcəm. Hətta Kamran müəllim korrupsiya rəisi olunur ki, Kamran kimdir bu işə? Üstəmə bir müəllim də demir. Heç sakit də baxanmaz. Mən lazım olacaq Fuad Ələsgərov var. Bəli, Ramiz Mək və dediklərini sübut eləmək üçün səs yazıları da məndə var. 6 dənə epizodda səs yazısı var məndə. Prezidentin sahib ona gücü çatmaması, Kəmaləddin Heydərova göstəriş verdi, yarası növdür. Günlər Rəsulova. Rəsulova. Nə şikayət edib, haqqımı tələb etmək üçün mənə tutdurmaq istəyib. Nəyə görə də? Sizə niyə gələsiniz? Niyə şirkətdən şikayət edirsin? Niyə şirkətdən? Sizin şikayətiniz nə? Şirkətin mənim korrupsiya əlamət araşdırılsın, mənə deyən ziyan ödəlilsin. O da şirkətin. Hansı ziyanlar dəyilir? Hansı ziyanlar? Binanın heç bir texniki şərtlərə əməl olunmayıb, 21 kvadrat əskik verilib, illərlə ki, 5 dəfə tarif üzrə artıq kommunallar alıb, elədiyi cinayət eləmiş, örtbasılı olub qalıb. Bir dəqiqə, siz bir neçə dəfə bizə müraciət eləmişsiniz və sizə nə cavab verir? Bizə nə olur? Həmişə getmişəm korrupsiya idarəsinə, gör nə deyir, məni qəbul edib, Nazim Rəcəbov gönülər. Gözdən materiallə tanış olum, oxuyum, səni qəbul edəcəm. Mən dəfələrlə demişəm onlara, bax burada da deyirəm. Keçmiş serinin vaxtda Leylin seçilmiş əsərləri 30 sili idi. Onu 2 ay oxuyurlar. Bunlar 2 dənə materialı bir ildə oxuyub qutara bilmirlər. Tanış ola bilmirlər. Yəni, bax bunu faktla deyirəm. Bu, nə etmək fikrindəsiniz? Fikrimdə bax yenə deyirəm. Gəlmişəm Kamran Evin qəbuluna. Məni qəbul etməsə, burdan daxili işlər qaynar xəttinə zəng edib, sizin vasitə gedəcəm prezident tapadın qabağında. Özümü doğruya töküb, qanımı tökəcəm oraya, səsim prezident çatır. Üzr istəyirəm sənə. Ondan sonra da ölkə yaxın vaxtda da İran İslam Respublikasının səfirini, onların prezidentinə, dini liderinə, yazıq mərcəni təqdim etmişəm ki, mənə sığınacaq olun. Sizə doğramaq, özünə qəsd eləmək bu çözümdür? Bilmirəm. Hansı başda olsa, çünki ölkə başı deyib ki, məmurların öz başına, nə olursa mənə siqnal verin. Kəsim doğru bəlkə səsim çatar. Ona görə də çalış edirəm ki, bu işi bilir. Kim qəbul eləyəcək? Gəlin, gəlin gözləyin. Bəlkə gözləyin burada. Əgər olunmasa çıxacaq. Kim qəbul eləyəcək?